Kurantovuz komandasının baş məşqçisi Ayxan Abbasovdur və bir qədər sonra Neftçi komandasında start heyətini sizə xatırladacağım. Amma əvvəlcə qeyd etdiyim kimi Milli Məclisi Mədəniyyət Komitəsinin sədri, Millət Vəkili İctimai Xadim Qənirə Paşayevin vəfatı ilə əlaqədar oyundan öncə bir dəqiqəli sükut olacaq. Allah rəhmət eləsin. Start götürdü. Hər iki tərəfə uğurlar arzulayırıq. Azər Əliyev. Azərdən ötürmək. Əla alındı. Zərbə endirmək olar. Lebon pauzası. Amma son anda qapıcı yaxşı oynayır. Vaqamovski daha bir əmlə. Növbəti cəhətində də Aydın Bayramov. Görüşdə qarşıya qoyduqları hədəfi sanki bir üzə verdilər. Baxırıq. Efsonun təkrarında oyunun kənar vəziyyətdən söhbət gedə bilməz. Aydın Bayramov hər iki cəhətdə yaxşı oynayır. Bir futbolçu bu Faiq Acıyevdir. Geriyə Azər Əliyev hücum davam eləyir. Boşluq axtarır Neftçi futbolçuları. Lakin Kenan Saifin zərbəsi o qədər də. Son təkrarına baxırıq. Emin Mahmudov və Azər Əliyev işbirliyi. Ardınca Lebon topu bıraxdı. Saif üçün. Ötürmə sol cünaha oyundan kənar vəziyyət yoxdur deyir baş hakim. Lebon irəlilədi. Bir qədər yubandı. Ötürmə verməyə macal tapdı amma burada. Vermədi və riskə də getmir. Bu da az öncəki hepsinin təkrarıdır. Bax burada mübahisə etmək olardı təbii ki. Neftçi tərəf fərqlənsəydi böyük ehtimalına vara baxılacaqdı. Bugün Lebon Faiq Acıyevi bir xeyli narahat edəcək. Görünən mənzərə bu da ötürmə. Burada qapçı bir qədər. Ötürmə verməyə bacardı. Belajda Puisi önündə Maktamaş. Puisi'nin ötürməsi. Fərid bıraxdı. Zərbə top qapıdan aralı keçir. Təhlükəli gəldi. Alejandro Serrano ilə Turan Tovuz. Bolqarstanlı, daha doğrusu İspanyalı, Barcelona'da doğulan Alejandro Serrano. Bolqarstan kariyerası da olub bu futbolçunun. Azər top gözləyir burada. Atıcı bir gördü onu. Azər Əliyev çevrilib Lebona ötürmə verə bilər. Belə də eləyir. Kenan Lebon sol cünaha. Kenan Saif cünahını dəyişib. Gəlib bura. Saifdə ötürmə qapı önünü uzaqlaşdırır. Trantovuz futbolçuları hücum davam eləyəcək. Atıcı birin zərbəsi top. Aydın Bayramov da qalar. Dedi qonaqlardan. Təhlükəli gəldilər amma Atıcı birin zərbəsi o qədər də qüvvətli və Cabirin özünü istədik. Azərdən yerlə qısa ötürmə, Lebon bıraxdı, Ata Cabirin zərbəsi top qapıdan aralı keçir. Ata Cabir də bir qədər eniş yaşadı ötən mövsümün sonu, bu mövsümün əvvəli, amma Faiq. Ötürmə, burada ayaq qoyan futbolçu tapıldı bu. Denis Marandiç idi, amma 3-cü dəqiqəsində artıq yavaş-yavaş hissənin sonlarına doğru. İrəliyirik. Baxaq, episodun təkrarına bax burada. Maraniçi ötürmə etmək istəyirdi Belajdi Pusiyə. Azər Əliyev. Azərdən ötürmə qapı qarşısından yüksəldi. Emin zərbə indirə bilmədi. Hücum davam edəcək. Kenan Saif onun zərbəsi. Bayramov yaxşı oynayır. Emanuel Hakman. İkili mübarizədə Emin Mahmudovla mübarizədə yerdə qalmışdı. Korneri. Emin ötürmə eləyə, Bogomolski. Yegor Bogomolski. Baxırıq təkrarına Emindən ona yaraşan ideal ötürmə, amma Bogomolski bir qədər ona burada təbii ki, Hakmanda mani olurdu. Hər bir halda dərhal anında qərar verməkdə yubanır. Yegor ən yerdə yalnız İvan Brkiç qalıb. Mərkəz qətində ötürmə qapı önünə, zərbə gəlir, tamaşdan yox. Yarım saniyə yubandı, baxaq təkrarına Saifin ötürməsi. Ardınca Bogomolski, o da ötürmə etdi və Mark Tamaş burada ayaq qoya bilmədi. Kenan Saif nə oynayır? Kenan Saif. Saifdən Kofiyə, Kofi qapı önünə, Aydın Bayramov daha bir zərbə, yox. Bogomolski diqqət mərkəzinə düşür, amma fərqlənə bilmədi. Kofi burada hücuma əla qoşuldu. Birbaşa qapıya zərbə indirirdi Aydın Bayramov. Üçün final fitini səsləndirdi Emin Əliyev. Böyük ihtimalla o əvəzləndi. İkinci yarı start götürür hər iki tərəfə. İkisədə olduğu kimi yenidə Fərdi Reydin işə saldı Bogomolski. Bogomolskinin zərbəsi top qapının üstündən keçir. Dördüncü zərbəsidir. Səhv xatırlamıramsa bu görüşdə.
çevrilə bilsə təhlükədir. Sağ cana ötürmə verdi. Kofidən yerli ötürmə qapı qarşısına. Burada iki son toxunuş Şəhriyardan idi. Baxaq. Sanki bu rakursdan həqiqətən də sonuncu toxunuş. Azər Əliyev, Lebon. Lebon sıyrıldı rəqibindən. Kilan Lebon ötürmə verdi. Azər Əliyev zərbə stop qapının üstündən keçir. Baxırıq təkrarına. Yenə Lebon. Əl oynadı. Rəqiblərini quraşdırılıb və tam şəkildə işləyə halda olacaq. Ötürmə qapı önündən qarşılıq burada Trondovuz futbolçuları. Baxırıq, oyundan kənarı vəziyyət yoxdur. Baxın, Molski orada bir dəliyi tapdı, zərbə indirdi, amma top qapının üstündə. Ayxandan ötürmə. Pusi, onun zərbəsi, Bırpiç. Bir qədər yubandı, ardınca geri çəkildi. Neftçinin hücumu, Lebon, Lebon öndə Brunao, Kilian Lebon geriyə. Qaraqarayev, onun burada zərbələri var, Qara Bayramov. Trantovuzdan, həmçində Neftçidən baxırıq. Əvvəlcə Pusi, Bırpiçin sayılığını yoxladı. Bırpiç bu imtihandan uzaq çıxır. Mark Tamaş ardınca topu uzaqlaşdırır və Neftçinin hücumu başlayın. Bayramov yenə də əl oynayır. Bu da əş hücum əmrələrində fürsət yaradacaq. Hücum Trantovuzdan zərbə. Bırpiç, əl oynayır. Qarşılıqlı hücumlar izləyirik. Temp artıb. Bu az öncəki epizodun təkrarı. Bırpiçin qapısı qarşısında təhlükəli vəziyyət. Bırpiç bir əllə təhlükəni sovur. Lebondan qapı önünə zərbə. Bogomolskidən uğurlu alınmadı. Top Aydın Bayramovda qalar. Zərbələrinin sayı artıb. Həm Trantovuzda, həm Neftçidə. Hətta sayın itirmişəm desəm yanılmaram. Bu da az öncəki epizodun təkrarı. Bogomolski yumşaq zərbə indirdi. Emin Mahmudov. Solunda Azər, sağında Lebon. Lebondan oynadı. Lebondan Ata Cabirə. Ata Cabirə çevrilir. Zərbə stop qapının üstündən keçir. Trantovuzda boşluqlar sanki yaranır müdafiə fazasında. Sayev davam eləyir, topu daşıyır, zərbəsi, top qapıda aralı keçdi. Topu daşıdı, topu sığalladı. Ardınca isə zərbəsi hədəfdən yayınır. Bu dəfə Trantovuzun bəxti gətirdi. Əş hücuma çıxa bilmədi, Trantovuz futbolçuları, hakim davam deyir, Ata Cabir zərbə indirə bilər. Ata Cabirin zərbəsi top Aydın Bayramovda qalır, onun üçün az öncəki zərbənin təkrarı idi. Ayxan Hüseynov, Ayxanın zərbəsi birbaşa qapıya idi, amma bıraxdı. Kenny Sayev, yenidən Emin. Başını qaldırır kapitan, ötürmə qapı önünə, top qapının üstündən keçir. Klub karyerasında Diego Valdesin olan arenə isə təbii ki Trantovuz hücumu, Martin Petkov. Petkov zərbə stop qapıdan aralı keçir. Zəngin seviyyə malik olsa da Aron Olanare bu zənginliyini hələ ki paytaxt təmsilçisinə gətirə bilməyib hücum xəttində. Kilian Lebon qapı önünə. Olanare keçmədi, daha bir zərbə burada. Solda da dəstəyə Maranici gəldi. Ötürmə qapı önünə. Son toxunuş Bırpiçdən gəlir. Rəhman Hacıyevi gördüm, o dəqiqdir. Oyuna daxil olacaq. Digər ad isə Lucas Melano'dur. Daha bir yeni transfer. Ötürmə Əliyə. Emin Mahmudov var burada. Oyundan kənar vəziyyət var idi mi? Ötürmə Emindən qapı önünə. Ötürmə verəcək. Qapı qarşısına. Zərbə olunur və gol! Neftçi hesabı açır bu qarşılaşmada. Aron Olanare Neftçi komandasında ilk golünü vurur. Çox tənqid olunurdu. Futbolçunun çıxışı çox sorğulanırdı, amma zəngər dəqiqliyi ilə ötürmə izlədik. Gördü orada Olanare'ni. Olanare nəzarətsiz buraxmışlar. Aydın Bayramov uğursuz yer seçmişdi orada özünə. Önünü hətta komanda yoldaşı bağlayırdı. Təbii ki, komanda yoldaşına qınamaq olmaz. Orada son saniyələr çox əla keçir. Dramatiklik, kifayət qədər yüksəkdir. Bırpiç! Daha bir zərbə, top!
Defi, daha bir zərbə və yenə də Nefti müdafiəçiləri imkan vermirlər. Mark Tamar. Amma topu qapıdan keçirə bilmədilər. İzləyək, fürsət tapmışıq, izləyək bu hücumları. Burkic topu yaxşı ram eləyə bilmədi. Ardınca müdafiəçilər və bu da final fiti Nefti. Trautovuzla bu dramatik qarşılaşmadan qalib ayrılmağı bacarır.